Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə Zabratda təzə məhəllədə ümumi 400 torpağın içində yerləşən bağlı bağatlı bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimiz 3 otaqdan ibarətdir. Hər şəraiti var, qazı, işığı, suyu, ördəyi, hər şeyi var. Əzizlərim, evin qiyməti 45 min manatdır. Çox gözəl qiymətdir, əzizlərim. Hər kim alsa Allah xeyrini versin.